كتبت الشعر في أروقة القصور طالب الهجور. Bizim ustadımızın yanında dedi ki, görəsən Əzraili görən olub, mələyi öz sifətində görən kim olar ki? Dedi, görəsən Əzraili görən olub, o necədir? Ustad dedi ki, bəli olub. Dedi, görəsən o necədir? Dedi, mən sənə deyə bilərəm o necədir. Dedi, doğrudan təsvir elə də, dür eləyim də, o elədir ki, onu görən kimi ölürsən. Təsəvvür elə, bu cür təsvir elədir də o. Dedi, nə var onu təsvir eləyim, onu görən kimi ölürsən, deyirsən təsəvvür elə o necədir. Yəni, indi Cəbrail əleyhissalam nazil olanda təbii ki, bu xəbər gətirər də. Daha başqa bir iş üçün gəlməz. Hər mələyin özünün ki, görəvi olur.